təbliğat olmalıdır. Təbliğat çox böyük rol oynayır. Hətta yəni bir valideyn öz uşağına belə bunu təbliğ edirsə, ən azı özündən sonra hər zibili yığır və bunun üçün müəyyən olmuş yerə atırsa, uşaq da bunu görürsə, inanın ki, o da şuurlu istehlakçı kimi artıq böyüyəcək. Onun ağlına gəlməyəcək ki, nəyisə atsın, nəyisə yəni belə etinasız yanaşsın. Ümumiyyətlə, istehlakçı insanlar olaraq, yəni geyim alan, geyimdən istifadə edən, davamlı həyatının bir çox sahəsində ümumiyyətlə bunsuz yaşaya bilməyən insanlar olaraq biz sanki bəzi zamanlar bunun nə qədər çox təsiri olduğunu anlaya bilmirik ətraf mühitə. Bizim geyimlərimiz ətraf mühitə necə təsir eləyir? Bu məsələ əlbəttə ki, əhalisi çox olan və yəni istehsal olan, parça və geyim istehsalı olan ölkələr üçün daha aktualdır və elə ölkələr var ki, bu orada artıq qlobal problemlərdən birinə çevrilib. Çünki hər il, yəni sırf geyimin, parçanın o tullantı sayı tonlarladır və bu ətraf mühitə necə təsir göstərir soruşurlar. Yəni əksər hallarda yəni o bütün bunlar bilirsiniz ki, yəni havanın, bilmirəm, iqlimin, yağışın və s. bunun təsirinə məruz qalır, çürüyür, axır, gedir, torpağa yəni nüfuz edir bütün o parçanın tərkibi, rənglər və s. Bu belə bir prosesdir. Mən indi bunu çox səthi izah edirəm və bunun əlbəttə ki, ətraf mühitə, torpağa, içməli suya belə təsiri var. Həmçinin də geyim istehsalı, xüsusilə deyək ki, cins parça istehsalı, cins geyimlərin istehsalı kimi bu sahələrin təsiri var. Amma ola bilər ki, məsələn, sırf bizim ölkəni götürsək, biz bu haqda o qədər düşünmürük, çünki bizdə istehsal da çox deyil. Əlbəttə ki, var, amma yəni o qədər də çox deyil və biz bu məsələnin qloballığını o qədər də hiss etmirik. Amma əslinə qalsa, əlbəttə ki, var və ümumiyyətlə bugün bu məsələnin fəsadlarını düşünən brendlərin sayı get-gedə artmaqdadır. Bu sevindirici haldır. Biz fəsad deyəndə, bunun yəni neqativ tərəflərindən danışanda, gəlin biraz bu mövzunu açaq ki, hansı neqativ tərəflərdən danışa bilərik? Fast fashion kimi yəni adlandırırlar bunu. Çox vaxt ingilis sözləri olan, çox yəni deyək ki, sürətli istehsal. Geyim o qədər elə çoxlu sayda istehsal olunur ki, insanlara bəlkə də bu qədər geyim, bu qədər sayda geyim lazım deyil. Və bəlkə siz də əgər bir düşünsəz, müşahidə etsəz, siz qarderobunuzda olan hansı geyimlərdən istifadə edirsiniz? Mən əminəm ki, elə geyimlər var ki, hələ də bəlkə də onları geyinməmisiniz və düşünürəm ki, bir çox insanlar da belədir. Yəni geyimin istehsalı həddən artıq çoxdur, satılmayan kolleksiyalar olur. Mən əlbəttə ki, kütləvi istehsalla məşğul olan ilk növbədə brendləri nəzərdə tuturam. Satılmayan kolleksiyalar olur və yaxud da ki, satılır bir neçə yuyulmadan və hətta bir yuyulmadan sonra yararsız vəziyyətə düşən geyimlər olur. Bunlar hamısı dediyim fast fashion və yaxud sürətli istehsal deyək. Bunların fəsadları deyəm, yəni çox istehsal olunsun, amma keyfiyyət burada bir o qədər də önəmli deyil. Nə parçasının keyfiyyəti, nə də ki, tikilişinin keyfiyyəti və əlbəttə ki, bu nəyə gətirib çıxarır? Geyim ucuzdur, amma onu alırlar. Bir-iki yumadan sonra artıq yararsız vəziyyətə düşür, yenisini almağa məcbur olurlar və beləcə geyimin yəni il ərzində toplanılır, tullanılır və dediyim kimi məsələn bu nəticədə tonlarla tullantıya gətirib çıxarır. Hələ indi təsəvvür edin ki, axı bunun istehsalı zamanı artıq yəni qalan parça qalıqları da var, onlar da toplanılır. Yəni bu deməli başda kifayət qədər, yəni ətraf mühitə zərər verəcək qədər bir tullantı edir. Yəni əsas bunun əvvəlcə də qeyd etdiyim, yəni fəsadlar, torpağın və suyun çirklənməsi ilk növbədə, yəni biz belə bir fəsadları nəzərdə tuturuq. Yəni bu kimi təsirləri var və ona görə də dediyim kimi burada artıq istehlakçıların öhdəsinə də bir yəni iş düşür ki, əgər bir istehlakçı düşünürsə və daha keyfiyyətli, düzdür, əlbəttə ki, qiyməti biraz yüksək olacaq, amma daha
keyfiyyətli geyimə üstünlük verirsə, bu o deməkdir ki, onu bir neçə il istifadə edə biləcək və beləcə qoy qarderobunda deyək ki, az sayda geyim olsun, amma keyfiyyətli olsun və onu uzun müddət istifadə edə bilsin. Yəni bununla bu çox yəni geniş yayılmış üsullardan biridir ki, bununla da o yəni davamlı geyim almaq, özdəki ucuz və deyək ki, keyfiyyətsiz geyimləri almaq, bir-iki dəfə geyinib atmaq və bunların qarşısını hardasa almaq olar. Amma bunun üçün gərək istehlakçı düşünsün və bilsin ki, mən qoy biraz artıq pul verim, amma keyfiyyətli bir şey əldə edim. Bu dedikləriniz əslində şuurlu istehlakçı sözünə, o terminin altında bizim deyə biləcəyimiz bir çox şeyə əslində toxunmuş olur. Əlbəttə. Bəs ümumiyyətlə şuurlu istehlakçı bizim izləyənlərimiz arasında əgər bu mövzu haqqında daha məlumatlı olmaq istəyən insanlar varsa, daha nələrə fikir verə bilər? Parça birbaşa bədənimizlə təmasda olan bir şeydir və biz parçanın içində demək olar ki, yəni bütün günü, hətta 24 saatı keçiririk. Və əlbəttə ki, bu parça onun tərkibinə diqqət yetirmək lazımdır. Parçaların tərkibi ilə bağlı bütün məlumat, yəni etiketin üzərində qeyd olunur. Mən fikir vermişəm, insanlar var ki, onu oxumurlar və hətta təəccüblənirlər. Məsələn, geyimin içində etiketi axtarıb üzərini oxuyanda, hətta satıcılar belə təəccüblənirlər ki, yəni nəyinizə lazımdır ki, onun qiymətini bildiniz, belə yəni bəyəndiniz, sizə yaraşır və salam. Amma bu məsələnin yəni əsas tərəflərindən biri əlbəttə ki, parçanın tərkibidir. Bu gün yəni kimya sahəsi də, texnologiya və sair çox yəni inkişaf etdikcə demək olar ki, durmadan yeni parçalar təklif olunur, artıq innovativ metodlarla hazırlanan parçalar, amma yenə də yəni təbii tərkibli parçalar və yaxud qismən təbii tərkibli olan parçalara üstünlük vermək lazımdır. Yəni bununla maraqlanmaq lazımdır ki, görüm mən ümumiyyətlə öz bədənimə nəyi geyinirəm. Bu məsələnin bir tərəfi. İkinci məsələ tikiliş. Tikilişdən ümumiyyətlə tikiliş geyimin keyfiyyəti haqqında bizə yəni dərhal məlumat verir. Xüsusilə də bu sahə ilə məşğul olan insan üçün yəni tikiliş hətta deyək ki, geyimin iç tərəfdən görünüşü, içi necə işlənilib, astarı varsa o necə işlənilib, onlar belə bir çox məlumat verirlər. Mən sırf geyimin yəni keyfiyyətini nəzərdə tuturam. Yəni bunlara da diqqət yetirmək vacibdir. Çünki bədən bizim bədənimizdir. Yəni ona hörmətlə yanaşmaq həm də onun üçün uyğun olanı, rahat olanı seçmək deməkdir və əgər imkan varsa, yəni mən deməzdim ki, keyfiyyətli geyim elə həmişə çox elə bahalı bir şeydir, yox. Amma imkan varsa, yəni həm parçanın tərkibinə diqqət yetirmək, həm tikilişinə və ondan sonra əlbəttə ki, biçim məsələsi də rol oynayır. Yəni biçimə də diqqət yetirmək lazımdır ki, bu rahat olsun, hərəkətləri məhdudlaşdırmasın və düzdür, yəni insan məşğul olduğu işə uyğun olaraq əsasən yəni geyimləri seçir. Amma yenə də yəni məşğul olduğun iş, olduğun mühit və s. bunları nəzərə almaqla bir düzgün seçim etmək. Bu gün özü də internetdə bilirsiniz, bütün bunlar haqqında kifayət qədər məlumat var. Ən azı parçanın tərkibi ilə bağlı o qədər məlumatlar var ki, bir dəfə oturub bununla maraqlansa, hər hansı yəni bu sahədən uzaq olan insan, amma hər halda yəni maraqlansa, ondan sonra seçimlərini daha düzgün edə biləcək. Əvvəllər ikinci əl mağazalarından almaq bir maddi problem idi və maddi problemin nəticəsi idi də belə deyək. İnsanlar buna yəni normal mağazalardan normal dediyimiz, yəni brend mağazalarından ala bilmədikləri üçün ikinci əl mağazalara gedirdilər. Bəs bu gün biz görürük ki, gənclər arasında bu çox məşhurdur, çünki bu artıq bir trenddir. İkinci əl mağazalardan almaq ətraf mühitə necə təsir edir? Elədir ki, var. Yəni bu deyək təkrar istehsal və ya yenə də ingilis sözü upcycling deyə adlandırırlar. Bu, yəni bir mövcud olan məhsulun hər hansısa bir əşyanın təkrarən istifadə olunub ondan başqa bir əşyanın hazırlanması anlamına gəlir. Yəni bir geyim deyək ki, geyinilib, sıradan çıxıb, mən onu götürürəm, təzədən yəni kəsirəm
və ondan başqa bir şey hazırlayıram. Upcycling budur. Bunun səbəbləri dəyişib. Deyək ki, 2-ci Dünya müharibəsindən sonra xüsusilə geniş yayılmışdı, amma burada yəni başa düşürük ki, yəni qıtlıq idi deyə, yəni əsas səbəb bu idi. Və yaxud da bu gün siz dediyiniz kimi də elə insanlar var ki, sırf vintaj və yaxud da daha məsələn yaşı olan, xüsusilə də 80-70-ci illərə aid olan hər hansısa belə sırf o dövrün biçimini və o dövrə aid olan indi geyimlərdən danışırıq və ya aksesuarları axtarırlar. Yəni burada əsas niyyət budur. Dediyim kimi, yəni burada məqsəd dəyişib, amma mahiyyət olaraq yəni yenə də eyni şey qalır. Ətraf mühitə təsirindən danışdıqda yenə də bu bilirsiniz istehlakçının seçimi, onun yəni dediyim kimi burada təkcə istehsalçıdan söhbət getmir. Onu istifadə edən də düşünməlidir. Hər iki tərəf düşünülmüş addım atsa, siz qeyd etdiyiniz bu ətraf mühit məsələsinə də yəni təsir bir o qədər də yəni daha yəni azala bilər. Bu təkcə geyim istehsalında belə deyil, yəni bir çox istehsallara aiddir və yeri gəlmişkən nə yaxşı ki, Azərbaycanda digər sahələrdə də təkrar istehsal var. Hətta mən bunu bilmirdim ki, bəzi bizim sahələrimizdə var. Amma məsələn böyük sərgilər olur, ekologiya sərgiləri və orada yəni gedib baxmaq olar, görmək olar. Yeri gəlmişkən belə sərgilərdə, belə təbliğat da çox yaxşıdır. Yəni insan başa düşmək olar, bilirsiniz, bütün günü tutaq ki, başı işinə, öz ailəsinə qarışıb və kimsə durub təkrar istehsaldan düşünmək, bunun görəsən mən bu geyimi alıram, bunun ətraf mühitə təsiri necə olacaq? Düşünmürəm ki, kimsə bununla yəni maraqlana bilər. Amma belə təbliğat, deyək ki, sərgi və s. və yaxud da deyək ki, son illərdə tez-tez baş verir. Çimərlik bu yəni yay fəslinə əvvəl insanları cəlb edib gedib sahili təmizləyirlər. Bunun özü belə, yəni insan gedir, onu görür ki, bir balaca sahildən nə qədər zibil çıxır və ondan sonra bu ona təsir edir. Ondan sonra bəlkə də yəni istifadə etdiyi əşyaları və s. həm necə deyirlər, qədrini bilir və bu müəyyən qədər onu şuurlu istehlakçı edir. Bilirsiniz, bu məsələnin iqtisadi tərəfi də var ki, mən o mövzuya qətiyyən girə bilmirəm, çünki heç mənim sahəm deyil. Yəni bu artıq qlobal daha yüksək səviyyədə bu iqtisadi baxımdan bunun bir təhlil etmək lazımdır. Amma istehlakçı kimi biz nə edə bilərik? Yəni mümkün qədər, bacardığımız qədər bu yəni təbliğat olmalıdır. Təbliğat çox böyük rol oynayır. Hətta yəni bir valideyn öz uşağına belə bunu təbliğ edirsə, ən azı heç bir şey demirəm. Yəni ən azı özündən sonra elə yenə də qayıdaq çimərlik mövzusuna, özündən sonra hər bir zibili yığır və bunun üçün müəyyən olmuş yerə atırsa, uşaq da bunu görürsə, inanın ki, o da şuurlu istehlakçı kimi artıq böyüyəcək. Onun ağlına gəlməyəcək ki, nəyisə atsın, nəyisə yəni belə etinasız yanaşsın. Və eyni şeydə geyimdən danışırıqsa, bilirsiniz, elə şeylər var ki, hətta biçimdə belə, deyək ki, geyimin modelində belə, onlar zamansızdır. Onlara çox vaxt, yəni artıq klassikaya aid edirlər və yaxud da antik, deyək ki, qəbul olunmuş zamanın deyək ki, sınağına tab gətirmiş şeylər. Elə düzdür, indi mən cinslə məşğul oluram deyə daha çox oradan misal gətirirəm, amma cins parçanın özü belə, yəni əsrlərin deyək ki, sınağından keçmiş bir parçadır. İndiyə kimi istifadə olunur. Demək, nəsə var ki, bizə rahat gəlir, bizə xoş gəlir və ondan istifadə edirik. Yəni burada bir var dəb dalıca qaçıb, bax o yəni fast fashion'ın deyək ki, bir təqibçisi olub, bir elə trenddə nə var, dərhal onu almaq və qardirobu durmadan yeniləmək, atmaq, yeniləmək, atmaq və s. Bir də var ki, yəni insan artıq öz tərzini tapır, hansısa daha sakit və uzun müddət istifadə edə biləcəyi bir geyimlərə, bir biçimə, bir modellərə müraciət edir. Yəni o baxımdan da hardasa o şuurlu istehlakçı ola bilər. Çünki biz başa düşürük ki, bu gün moda artıq
daha çox hətta reklamdır. Nəinki bizi istehlakçını düşünür ki, sən gözəl görünəsən və yaxud da sənə rahat olsun. Yox, bu artıq yəni burada daha çox belə bir ki, başqa digər maddi maraqlar yəni üstünlük təşkil edir. Elə bir insanın rahatlığı və s. bu faktor biraz ikinci plana keçib. Mənim yəni təəssüratımdır. Daha kiçik yəni istehsalla məşğul olan dizaynerlər dünya üzrə, yəni mənim kimi onlar xüsusilə upcycling mövzusunda belə çox meyl göstərirlər. Həm dizaynerin özünə sərf eləyir. Çünki o yeni parçaya və s. pul xərcləmək, yəni bu kifayət qədər də maddiyyat tələb eləyir. Amma burada ikinci əl, yəni geyimi əldə etmək. Mən də elə başlamışam. Mən birinci dostlarımdan xahiş edirdim. Cins geyimlərini mənə gətirirdilər. Onlardan ilk kolleksiyalarımı onlardan hazırlamışam. Və sonra yavaş-yavaş artıq keçdim fabrikdə qalıq parçalara və s. Yəni bu həm maddi baxımdan, əgər dizayner burada ətraf mühiti düşünmür. Mən də elə başlamışam. Ətraf mühit düşüncələri ilə deyil də, yəni sadəcə istədiyimi həyata keçirmək istəyirdim. Bir də mən yəni uşaqlığım o 90-cı illərdə keçib deyə biz o vaxtlarda yəni geyimə və ümumiyyətlə nəinki geyimə, əşyalara ümumiyyətlə daha belə qayğı ilə qayğı ilə yanaşırdıq. Çünki bilirdik ki, satışda yəni demək olar ki, yəni yoxdur və yaxud da çox azdır və biz yəni bunu nəyimiz varsa onu qoruyub saxlamalıyıq. Bu artıq məndə vərdiş halını almışdı. Görürsünüz, yəni uşaqlıqda nəyin yəni böyüdüyün o mühit və yaxud da sənə təbliğ olunan çox böyük bir əhəmiyyəti var. Ona görə dediyim kimi təbliğat çox böyük rol oynayır. Həm istehlakçı, həm istehsalçı üçün və bu iki tərəfli olsa, bir tərəfli olmayacaq. Amma iki tərəfli olarsa və sırf əgər məsələ ətraf mühitdirsə, o halda hansısa bir müsbət nəticələri əldə etmək olar. Bəzi sosial sahibkarlıq belə deyək ideyaları, layihələri, biznesləri, kiçik bizneslər var ki, onlar da eyni zamanda öz tərkiblərində ətraf mühit mövzusunu, ətraf mühitdə verəcək o geyimlər ya da ki, o aksesuarlar ki var, onların daha yararlı olmasına xüsusi belə deyək diqqət yetirirlər. Bununla bağlı hansısa bir nümunələr, hansısa bir tutaq ki, öz təcrübələrinizdən danışa bilsəz, biz çox sevinərik. Əlbəttə, bizim məsələn elə yerli xalq deyək sənətinə aid olan nümunələr var ki, onlar bu gün dəstəklənir və böyük sərgilərdə də nümayiş olunur. Məsələn, ekologiya sərgilərinin birində bizim xüsusilə də bu Lənkəran zonasında hazırlanan, yəni təbii materiallardan hazırlanan bu zəmbilləri toxuyan xanımlar oradaydılar. Elə tamaşaçıların qarşısında bu zəmbilləri hazırlayırdılar və sırf onların həm də yəni təbii bitkilərdən hazırlanması, o üsul, bunların sırf deyək ki, zonaya və bizim artıq deyək ki, mədəniyyətimizin də maddi deyək mədəniyyətimizin bir hissəsinin olması bu ziyarətçilərə, ora sərgiyə gələnlərə çox belə xoş təəssürat bağışlayırdı ki, sırf artıq bu deyək ki, zəmbil sadədir və çox belə aşağı qiymətə, ucuz qiymətə satılır. Amma biz sırf bu kontekstdən yanaşsaq, təkrar istehsal, onun təbii tərkibli olması bu onun dəyərini xeyli artırır. Və artıq mən fikir verdim ki, ona münasibət də yəni dəyişir. Görürsünüz burada yəni kontekstdən və təqdimatdan çox şey asılıdır. Yəni belə eləcə də bizim deyək ki, elə ən sadə nümunələrdən birini çəkəcəm. Qurama texnikasında hazırlanmış geyimlərimiz var, araqçınlar var. Bunlar hamısı vaxtı ilə, yəni parça çətin əldə olunurdu deyə və geyimlər bilirsiniz ki, nəsildən nəsilə də ötürülürdü. Həm də bu səbəbdən, yəni bundan qaynaqlanan bir texnikalardır. Amma bu gün artıq yanaşma dəyişib və qurama, yəni bir sənət növü olaraq artıq təqdim olunur, sərgilərə çıxarılır. Bu həm bunun təkrar istehsala aidiyyəti var, həm də yəni bir dekorativ tətbiqi sənət nümunəsidir. Yəni ki, bu baxımdan bunun özü də bir təbliğatdır
və bunun özü də istehlakçıların münasibətini dəyişir həmin əşyalara, dəyərini artırır. Çox gözəl bir məqama toxundunuz. Elə istifadəçilərin reaksiyası da bizə bu mövzuda maraqlıdır ki, istifadəçinin reaksiyasını nə dəyişdirə bilər və yaxud da bu yenidən emal məsələsi ki var, onlarda, istehlakçılarda, istifadəçilərdə necə bir reaksiya doğurur, necə bir yanaşma doğurur? Mən fərqli reaksiyalar görmüşəm və kimsə məsələn indi mənim də geyimlərim demək olar ki, hazırladığım geyim nümunələri əsasən upcycling nümunəsidir. Və kimsə yaxınlaşıb deyirdi ki, o məsələn maraqlıdır, bu vaxtilə istifadə olunmuş parçadır, siz bundan yeni bir şey hazırlamısınız, buna görə diqqətini cəlb edir. Kimsə ümumiyyətlə nədən hazırlandığı heç maraqlandırmır. Sadəcə model xoşuna gəlir, geyinir, bəyənir, alır, gedir. Vəsi var ki, əksinə, məsələn biləndə ki, bu hansısa təkrar, yəni istehsaldır, hansısa bir geyimdən hazırlanıb, deyir ki, bunu məndən əvvəl kimsə geyinib və o yəni dərinliyə getmir. Düşünmür ki, əslində qalsa bu nədir, necə emal olunur, necə hazırlanır və s. Yəni burada reaksiyalar fərqlidir və dediyim kimi burada düzgün təqdimatdan çox şey asılıdır. Təbliğat çox önəmlidir. Bəs indi belə deyək, daha ekoloji problemlərin biz reallığını və ciddiliyinin daha da fərqinə vardıqdan sonra bu qlobal bir dəyişiklikdir əlbəttə. Biz bunlara qarşı daha həssas olmağa başlayırıq. Bəs bununla bağlı daha şüurlu olan istehlakçılar buna necə yanaşırlar? Kimin üçünsə bu da yeni trenddir, dəbdir ki, mənim geyimim baxın bu recycled olunmuş parçadan hazırlanıb. Yəni təkrar emal olunmuş parçadan hazırlanıb və mən bu geyimə üstünlük verirəmsə, deməli mənim də bir ətraf mühitə bir qatqım var. Kimsə yəni bunu şuursuz edir, sadəcə trenddir deyə və yaxud dəb xətrinə edir. Kimsə yəni dükana gedib sırf bununla maraqlanır və görəndə ki, məsələn alacağı deyək ki, hər hansı bir tişört, bir çox hallarda, yəni sırf pambıq geyimlərdə bunu görürük. Üzərində recycled işarəsi varsa və yaxud həmin söz yazılıbsa və yaxud organic cotton yazılırsa, yəni organic cotton artıq o deməkdir ki, ən azı bu pambığın yetişdirilməsi zamanı bir kimyəvi maddələrdən, gübrələrdən də istifadə olunmayıb və s. Bunu görəndə artıq həmin məhsula üstünlük verir. Çünki həqiqətən də bunun nə olduğunu başa düşür və həm də bununla da öz seçimini daha, yəni deyək, ətraf mühitə az zərər vurmuş bir geyimə doğru edir. Və yenə də brendlərin təqdimatından da asılıdır bunlar. Yəni bugün lüks brendlər belə bu upcycling mövzusuna müraciət edirlər və buna elə bir dəbə salırlar. Yəni bu da mən düşünürəm ki, bir yaxşı nəticə verə biləcək bir yanaşmadır. Çünki sən bir brendə inanırsansa, yəni o sənə nə təqdim edirsə, nə göstərirsə, sən onu şübhəsiz qəbul edirsənsə, deməli o sənə asanlıqla bax bu məsələni də yeridə bilər. Bəs biz bəzi kritiklərin yazılarına baxanda, bəziləri üçün upcycling, yavaş istehlak, şuurlu istehlak, bu kimi mövzuların bir çox yavaş istehsal, bu kimi mövzuları bir mif kimi baxırlar ki, dəb dünyası artıq belə deyək, bu iqtisadi səbəblərdən və bunun biznes olması, bunun reklam olması səbəbindən artıq istehlakçıların ya da ki, dünyanın həssas mövzulara toxunmasından əlavə bu orada bir gözlənilən bir nəticə gəlir ki var, ona hesablanıb. Bəs biz gələcəkdə daha bayaq da əslində bu mövzuya toxunmuşduq. Yaşıl dəyərlərə daha yönələn, onları daha da dəyərləndirən bir sənaye üçün gələcəkdə nə kimi addımlar atılmalıdır sizcə bir dizayner kimi? Məncə bu elə məcburən olacaq. Çünki yəni ətraf mühit də öz reaksiyasını verir artıq və verəcək və istehsalda artıq məcburən hətta bütün bunlar nəzərə alınacaq. O lazımi dəyişikliklər ediləcək. Çünki başqa yolu olmayacaq. Bir planet var. Ondan başqası hələ ki mənim bildiyim qədər belə şəraiti olan yoxdur və yəni məcbur, yəni istehsalçı da məcbur olacaq ki, yəni mümkün qədər bütün bunları nəzərə alsın. Əgər bugün bütün bunlar kimin üçünsə dəb xətrinədirsə, kimsə özünü bilmirəm belə fərqli göstərmək istəyirsə və s. buna görə edilirsə gələcəkdə mən belə gördüyüm qədər
məcburən olacaq. Ən azı məsələn bizdə artıq yavaş-yavaş başladılar bu plastik torbaları əvəz etməyə. Düzdür, tam olaraq yəni bunu əvəz etmək mümkün olmadı, çünki insanlar alışıblar, öyrəşiblər. Bu vərdişdir, bu rahatdır, bu rahatlıqdır. Yəni hər kəs özü ilə o parça torbanı daşımır gün ərzində. Unudur, bilmirəm, ya götürməyə imkanı olmur, çantasına yerləşmir və s. Adi məsələn marketə gedib oradakı plastik torbalardan istifadəni mən nəzərdə tuturam. Amma yenə də tədricən, yavaş-yavaş belə ətraf mühitə mümkün qədər müsbət təsir edəcək hansısa vərdişləri yəni əldə etmək mümkündür. Amma tədricən, birdən-birə mən belə başa düşürəm ki, bu olmayacaq, mümkün deyil. Çox sağ olun, bugün bizim qonağımız olduğunuz üçün Rəna xanım. Təşəkkür edirəm. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.